Bugün stilistika dərsi üçün yenə Zaradayıq. İndi görsəndi. Belə asimetrik, parlaq bir ətək götürmüşük. İndi bu ətəyi Vəfa 3 stildə yığacaq. Boho, gotik, bir də casual, gündəlik. Başla. Görək hansı detalları seçəcək Vəfa. Uyğundur, amma o boy kəsmə məsələsinə görə bir dənə böyüyün götürəcəyik də elə bir. Daha uzunluğu. Okay. Nəyə görə köynək götürürsən? Bohoda bluslar, hə. İndi bir şey var da, bu biraz rəngi kəşki başqa olsaydı, hə? Amma neyə bilərik? Biz buna çoxlu məsələ, qızılı aksesuarlar eləsən qəşəng olar. Deməli, təəssüf ki, çox seçim tapa bilmirik əslində. Amma Vəfa, sən bilirsən də hansı detallar olmalıdır. Nə axtarırdıq biz? Biz köynək axtarırdıq. Biraz möhkəm. Biz köynək axtarırdıq, amma rəng seçimi olmadığını tapa bilmədik, bluz axtarırıq. Sonra sən çanta axtardın. Çanta da yox. Saçaqlı, uzun. Bir də başqa nə detal olur? Şlyapalar. Onu da tapa bilmədik. Nəsə biraz çox seçim olmadı. Amma belə də pis deyil. Bəyəki köynək də rəngi sayıcı olaraq eyni idi deyə. Hə? İndi gotik eləyək. Dərimiz qayıtır. Bu arada bizim seçdilərimizə baxırlar. Hə, ya da korset ola bilər bəlkə dəri. Sonra ayaqqabını təbii ki dəyişəcəksən. Uzunun tapmadım, daha uzun. Bu boyu kəsmək söhbəti qalıb bizdə, ona görə. Hə? Uzunu var idi. Bir də daha lak. Parlaq. Bu da pis deyil əslində rəng olaraq. Onda ayaqqabı dəyişəcək də, bilirsən. Bu rəng var idi. Ya da dəmirinə görə biz götürə bilərik. Yəni, dəmir dünürlü belə götürə bilərik. Əslində sadə gotikdir. Bəlkə kosmetika və aksesuarla dəyişə bilərsən. Gotikdə nə olur? Daha çox. Yadındadır. Vampir vibe verirsən. Vəfa biraz utancaqdır. Qoymur çəkim. Amma deyim ki, seçim çox azdır. İstədiyimiz detalları tapa bilmirik. Düzü mən Zara'ya həmişə gətirirəm ki, burada seçim çox olar. Amma nəsə çox zəif gəldi mənə. Hə, indi dəyişdi. Gotikdə parlaq və dəri. Burnun ucunun şiş olmağı da yəni daha uyğun. Ucu şişdi deyə olar. Yine kurtkan dəyişdi də. Okay, bu kurtka daha yaxşı. Ha. Bu biraz ayaqqabıya uyur aslında. Gotika üçün əslində bəs eləmir. Bu çox sadə olur. Ona görə burada make-up böyük rol oynayır. Aksesuarlar böyük rol oynayır. Mesela bu bohoya da yaxşıdır. Düzün desək. Bunda daha belə məsələn olur bir formalı. Məsələn yumru, məsələn də hə ola bilər. Bu bohoya yaxşıdır. Rəngi də uyur. Okay, indi gündəlikdə nə yaradırsan? O da qala bilər. 2-3 variant deyə bilərsən də. Gəl. De. Papağı gətir. Aha, gündəlik edirik. Sonra və avtomatik neynədik? Ayaqqabılarla, yəni bir sözlə aksesuarla bunu yüngülləşdiririk. Daha elə bir əslində belə görünmür, amma parlaqdır. Parlaqdır. Olar. Üstdən də nəsə bir yüngül kurtka da olar. Düzdür? Gödəkçə. Bu arada trenç də olar. Bax ora. Trençlər də var. Bunu gündəliyə də biz o həmin ətəklə istifadə edə bilərik. Bu tərzli butik. Belə bir don seçdik. Deməli indi nə edirik? Egzotik safari. Bu safaridir, bu egzotik. Əslində yəni
kovboy stilli deyə. İndi lakirovun olmasaydı götürə bilərdik. Əslində bax bunlar da bu tərz materiallar, hamısı boho gedir. Bizdə yəni başqaydı da. Sən başqa bir ətəyin üzərindəydin ona görə. Amma məsələn ümumi desəydim ki, boho tərzi elə. Şeylə, qara yubqa ilə daha fikir ver, daha gotikdir də, yəni parlaq. Sən üzərinə gətirdiyin biraz safariyə gedir, amma biz elə bir ayaqqabını egzotikaya seçmişik. Bildən necə? Amma safariyə uyğun gedən aksesuar safari üçün. Çünki niyə o bir də o aksesuarı göstər əlindəkini. Bir də bunu götürmüşük. Bu həm egzotik, həm safari, çantada egzotik safari. Əslində ketlə də qəşəngdir. İndi o kurtqan və yaxası belə açıq olduğu üçün nəsə bir düşündük aksesuar. Rəfa ilə nə seçdik? Əslində biz ayaqqabı uzun çəkmə götürəcəkdik. Ölçü yox idi. Demək çəkmə nə idi? Daha çox safariyə uyğun idi və altı biraz kobud. Bir də dəri idi. Bu isə belə egzotik. Deməli, safarini qarışdıraraq da egzotik. Kəmər ölçüyə uyğun deyil, amma sıxmaq lazımdır ki, bel incə görünsün. Ayaqqabı ilə ətəyin çox belə yerindədir, yəni. Əla. Bir dənə çantanı da deməli, çanta görsən safari, amma həm də egzotikdir. Məsələ nədir? Biz egzotik safari düzəldirik və çox çətindir əslində. Həm egzotik olmalıdır, parlamalıdır, həm də safari. Kəmər bir dənə. Bir də kəmər əgər ya bunu biz mat götürməliydik, kəmər parlayır. Yox, ən azı bilək ki, bizim belə bir kəmərimiz var. Əslində bu don bohodur. Amma düşünürük ki, egzotik edə bilərik. Özü biz nə edirik birdən-birə? Zəriflə bu safari gödəkçəsi necə olacaq? Olar əslində. Street style'a görə olar. Stilistika qaydalarına görə çətindir, risklidir. Amma biz street style edə bilərik və no rules. İndi burada təbii ki, saç, make-up, aksesuarlar biraz rolunu oynayacaq. Bir də belə don var, kəmərlə də, o da parlaq kəmər. Əslində, əgər belə egzotik ayaqqabı, düzdür, ya da məsələn ola bilərdi ki, egzotik üst geyimi olsaydı biraz safaridə, bundan biraz I got your number, won't you pick up the phone? Don't